Şəhər daxilində hərəkət edən nəqliyyat vasitələri üçün də istiqamətin dəyişdirilməsi nəzərdə tutulan küçə və prospektlərimizi diqqətinizə çatdırmaq istərdim. Deməli, mərkəzdən hava limanı istiqamətində hərəkət edənlər Nizami küçəsindən istifadə etməklə düzünə, Yusif Səfərov küçəsindən keçib İzzət Orucov, oradan sağa Fəzail Bayramov və sola 8 Noyabr prospektinə çıxıb oradan hərəkət edəcəklər, oradan da zığ yolu ilə havalimanı istiqamətinə gedə biləcəklər. Heydər Əliyev prospektindən əlavə köməkçi yolla Bakıxanov qəsəbəsi ərazisindən keçərək deməli, Sabunçu Zabrat istiqamətində hərəkət edənlər Köroğlu metro stansiyasının yanından sağ zolaqla Bəşir Bünyadov, Yavər Əliyev küçəsi, oradan sola Asif Əsədullayev küçəsi və Komsomol körpüsünün altından istifadə etməklə Sabunçu Zabrat yoluna çıxa biləcəklər. Köroğlu Rəhimov və ya Xətai Dəmirçizadə küçəsindən mərkəz istiqamətində hərəkət edən nəqliyyat vasitələri Yusif Səfərov və 10-cu Zabrat küçəsindən istifadə etməklə sağa Bakı Şəhər Baş Polis İdarəsinin inzibati binasının arxası ilə, yəni Ələddin Quliyev küçəsi ilə hərəkət edib sağa Dilara Əliyeva küçəsinə, oradan da Rəşid Behbudov küçəsinə çıxıb hərəkət edə biləcəklər. Bilgəh kardioloji sanatoriyası tərəfdən, həmçinin Maşdara qəsəbəsi, Alballıq ərazisi kimi tanıdığımız ərazidən havalimanı istiqamətində gəlmək istəyənlər, deməli, Mərdəkəndən keçib qala dairəsinin Şuvalan istiqamətindən qala dairəsinə çıxıb, oradan da Jüxsözünə keçməklə hərəkət edə biləcəklər. Havalimanı istiqamətindən gələn sürücülər isə Zığ şosesindən 8 Noyabr prospektinə keçməklə Afəddin Cəllilov, Sağa Fəzail Bayramov və Mehdi Mehdizadə küçələri ilə hərəkət edəcəklər. Sabunçu rayonu istiqamətindən şəhərə gəlmək istəyən sürücülər Balaxanlı yolu ilə Binəqədi ərazisini keçməklə oradan şimal istiqamətinə, həmçinin paytaxtın mərkəzinə qeyd edilən istiqamətdən istifadə edərək gələ biləcəklər. Və bir daha qeyd edeyim, Mərdəkan istiqamətindən də havalimanı istiqamətinə getmək istəyən sürücülər Şivalandan Qalatürkən yoluna çıxıb, daha sonra da oradan Zığ yoluna keçib, oradan havalimanı istiqamətində hərəkət edə biləcəklər.